Dünyanın 27 ölkəsindən 248 şirkətin təmsil olunduğu kənd təsərrüfatı və qida sənayesi sərgisinin bugün ikinci günüdür. Bu, pandemiyadan sonra təşkil olunan ilk 20 qiyaslı sərgidir. Pandemiya hələ də davam etdiyi üçün içəri daxil olarkən maskadan istifadə ara məsafəsi tələb olunur. Kaspian Agro 2021 sərgisində ağıllı ferma, heyvandarlıq sənayesi üçün avadanlıqlar, kənd təsərrüfatı texnikaları, laboratoriya avadanlıqları, yeni toxum sortları və digər məhsullar nümayiş olunur. Sərgi həmçinin heyvandarlıq və quşçuluq, yem, baytarlıq, bitkiçilik, gübrələr, meyvə və tərəvəzlərin yetişdirilməsi, istixana, elektron kənd təsərrüfatı, kənd təsərrüfatında innovasiya texnologiyaları bölmələrini əhatə edir. Interfood Azərbaycan 2021 sərgisinin ekspozisiyasında qida sənayesinin müxtəlif sahələri üçün avadanlıqlar, qida məhsulları, istehsalın avtomatlaşdırılması üçün həll variantları, qablaşdırma materialları və digər məhsullar təqdim edilir. Bacardığımız qədər yaxşı hazırlaşmışıq. Əlbəttə ki, sevindirici haldır ki, pandemiyadan sonra bu cür sərgilərin keçirilməsi yenidən gündəmə qayıtdı və ümid edirik ki, pandemiyadan sonraki dövrdə bu sərgilərin bizim fəaliyyətimizə müsbət təsiri olacaq. Sərgi yüksək səviyyədə həyata keçirilir. Standımız müxtəlif iştirakçıların marağına səbəb olmuşdur. Həm kartof məhsulumuz, həm pomidor, eyni zamanda gübrə, toxumlar və pestisidlərə maraq kifayət qədər çoxdur. Bu ilki sərgidə ilk dəfə olaraq həm də satış həyata keçirildi. Sərgiyə gələn fermerlər texnikalara baxaraq özlərinin işlərinə yarayacaq texnikaları seçərək həm də alışı həyata keçirdilər və qeyd etdilər ki, bundan sonra da sərgilərdə həm də satışın həyata keçirilməsi çox arzu olunan haldır. Burada satışlar həyata keçirilir. Biz bugün sərgi başlamazdan əvvəl pavilyonları gəzdik və əksər şirkətlər tərəfindən texnika satışından bağlı yerindəcə fermerlərlə müqavilələr bağlanır. Fermerlər üçün bir çox uyğun bir situasiyadır. Çünki axtardıqları hər cür texnikanı agrodronlardan tutmuş, kombaynlardan tutmuş, traktorlardan tutmuş, kötanlara qədər hamısını gəlib burada bir yerdə görə bilirlər, seçim eləyə bilirlər və şirkətlərlə yerindəcə bir anlaşmaya vara bilirlər və bu baxımdan artıq Agroservis Açıq Sayımlar Cəmiyyəti ki, Kənd Təsərrüfat Nazirinin tabelində fəaliyyət göstərir. Biz onların innovativ layihələr pavilyonundayıq. Burada artıq Belarus istehsalı 69-90 traktorunun ilk satışı həyata keçirildi. Bu sərgi çərçivəsində təbii ki, ilk satışdır. Və digər şirkətlər var ki, hətta dünən gün ərzində 4-6 arası satış həyata keçiriblər. Maraq həddən artıq böyükdür. Qeyd edək ki, mayın 7-sinə dək davam edəcək sərgidə ilk dəfə olaraq Regional İnkişaf İctimai Birliyinin və Aqrar İnkişaf Könüllüləri Təşkilatının könüllüləri də iştirak edir.